Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya strateji hücum silahlarının azaldılması ve məhdudlaşdırılması üzrə müqavilədə iştirakını dayandırıb. Oxu24.com TASS-a istinadən xəbər verir ki, bu barədə Rusiya Prezidenti Vladimir Putin Federal Məclisə müraciətində deyib. Adı çəkilən müqavilə Rusiya ilə ABŞ arasında 2010-cu ilin aprelin 8-də imzalanıb. Müqavilə hər bir tərəfin strateji hücum silahlarının azaldılmasını və məhdudlaşdırılmasını nəzərdə tutur. Razılaşmaya əsasən qitələr arası balistik raketlərin sayı 700 ədəd, nüvə başlıqlarının 1550 ədədə qədər azaldılmasını nəzərdə tuturdu.